hakimiyyətin öz içərisində siyasi vəziyyəti, sosial vəziyyəti gərginləşdirmək istəyən qüvvələr var. Adi götürün, mən neçə vaxtdır ki, aylardır ki, Sumqayıt Qaz İdarəsində, Azərə Qazaya müraciət edirəm ki, yaşadığım Novxanı Bağ massivində qazın təzyiqi yoxdur və ümumiyyətlə insanlar çox narazıdır. Və indi mətbuatdan oxuyuram ki, Ağcabədidə bir şəhid ailəsinə vəkil deyib ki, ağlı olardı, oğlun şəhid olmazdı, ölməzdi. 14 yaşlı bir məktəbliyə küçənin ortasında təzyiq göstərilir, döyülür, təhqir olunur. Elina'nın, məktəbli Elina'nın ölümündə günahkar olanlar cəzalandırılmış. Bəzi deputatlar uşaq pulunun verilməsinə qarşı çıxır. Bir deputat qaz və işıq limitinin ləğv olunmasına qarşı çıxır. Saatlı icra hakimiyyəti müxalifətçinin toyunun keçirilməsinə az qala qadağa qoyur. Və bu o deməkdir ki, ölkədə süni şəkildə vəziyyəti gərginləşdirmək istəyənlər var və bu da elə hakimiyyətin öz içindən qaynaqlanmaqdadır.